Qaraçıları hətta çoğlu şəkildə bıraxıb getdilər. Dolu sinklərdir. 200-dür. Sinkdir. 200-dür sinkdir bunlar. 200-dür idi, ha? Bəli. Mən başçı Şeydayev Yaqub, İlham oğlu. Bu düşmənin gördüyünüz burada yerdə olan silah sursatı hamısını biz bugün səhər-səhər gətirdik. Meyitlərlə bir yerdə bunların sursatın. Gördüyünüz qumbaratanlar hamısını leşləyəcən qoyub gediblər, qaçıblar. F1L qumbaralarıdır, 7-60'lərdir, 60'lıq min atanlardır, qumbaratan mərmiləridir. Hamısı bunun içindədir. Etraflar. Gözdür. Hamısı qumbaratan mərmiləridir. Rabitə vasitələridir hamısı. Buradadır gördüyünüz kimi.